Sabah Qəbələ ilə çətin səfər maçına çıxacaq Xəzər Lənkəran bu rəqiblə ümumilikdə çempionat çərçivəsində 21-ci dəfə qarşılaşacaq. Komandamız bugünə qədər keçirilmiş 20 qarşılaşmanın yarısından qələbə ilə ayrılıb, 5 dəfə heç-heç edib və 5 dəfə məğlub olub. Bununla belə Qəbələyə qarşı keçirilmiş son 5 görüşdə Xəzər Lənkəran qələbə qazana bilmir. Ağyaşıllar son dəfə 2012-ci ilin aprelində bu komanda ilə oyundan 3 xal qazanıblar ki, bu da səfər oyununda baş tutub. Beqirinin zərbəsi və qapçı topu qaytarır. Təkrar zərbə və top direyə dəri geri qayıtdı. Xəzər Lənkəran hücumu daha bir qol vura biləcəyim komanda. Qapıya zərbə və inanılmaz bir vəziyyət qaçırılır. Çempionat çərçivəsində Qəbələ ilə 10 dəfə səfərdə görüşən Xəzər Lənkəran 4 dəfə qələbə qazanıb və 4 dəfə məğlub olub. 2 oyun isə heç-heçə ilə bitib. Bu səfərlərdən ən yadda qalanı isə 2007-ci ilin 23 mayına təsadüf edir. O zaman Gilan adlanan komandanı səfərdə məğlub etməklə Xəzər Lənkəran tarixinin ilk və hələlik yeganə çempionluğunu rəsmiləşdirdi. 7 il bundan əvvəl baş verənləri bir də birlikdə xatırlayaq.